belə silahdaşı, mən konkret rahatsızlıq edəmiş ha. Komandir danışaydı, indi hansı istiqamətə gedirik, hansı postu almaya gedirik. Eş qoşun Azərbaycan ordusuna. Yaşasın 11-ci bölük. Laçın dağlarında. Hazırda gedirik. Hazırda durdu, erməni də görsənir. 11-ci bölük, qaqa. Görsənir. Qaqa, hamısı 11-ci. Eş qoşun səlyan uşaqlarda. Nə aqibət. Eş qoşun lənkəranlara, səlyanlara. Bayraqları görsənir. Bayraqları. Do post almaya gedirik. Demişdi demə ha. Nə ki? Bunların əsgərlərindən burada hazırda post almağa gedirik. Yolda bu da budur. Belə bir yoldan qalxırıq. Çəkər bizi. Qovar. Tək görsünlər. Eş. Eş canavarlar qavaş. Lənkəran dəzəli. Çək amma ayağımız qara girəndə çək. Gəl tamam. Gəl inşallah gəl. Yəni bizim vəziyyətimiz budur. Qalxın. Üç dəcəyə bax. Baxma, burada hava da soyuq, qardı. Ən cəsur, ən mərd uşaqlar seçilib, görürsünüz. Hamı da qabaqda gedir. Bəli, bəli, komandırız baş edəməyəcəyik. Beşinci tabor, 13-cü bölüyün. Beşinci tabor, 13-cü bölüyün. Orada. Bəli. Allah. Sizə 200 verir, sizə 200 verir. Çox sağ olun, komandir. Baxın. Komandir.